Bu çox mühüm bir məsələdir. 18-ci ildə elə General Thompson Bakıya gələndə və bu insanları, o qurucuları, indi adını çəkdiyimiz insanları görəndən sonra ümumiyyətlə münasibəti dəyişdi. Xalq Cumhuriyyətinin münasibəti dəyişdi. Daha sonra Azərbaycan nümayəndə heyəti ilə Versalda danışıqlar prosesində ümumiyyətlə tanımırdılar Azərbaycan haradır və orada elə təmsil olundu ki, bu dövlət haqqında, bu xalq haqqında rəy yarandı və açıq deyək ki, onların tanınması, Azərbaycan Xalq Cumhuriyyətinin tanınması ağır bir proses idi, diplomatik bir proses idi. Məhz o xadimlərin, o insanların adı ilə bağlıdır, onların fədakarlığı ilə bağlıdır. Və bugün də Azərbaycan Cumhuriyyətinin, bax, bugünkü Azərbaycan Respublikasında Bayağı Şəhəliyəxan çox gözəl qeyd elədi ki, ayaq üstə qalmağında, bugünkü inkişafa nail olmasında və üçrəngli bayrağın qürurla dalğalanmasında da bəlli adlar var və bu adlar da bərabər çəkilməlidir. Ümumi liderin fəaliyyətini biz xüsusilə qeyd edirik. Bugün Azərbaycan Respublikasının prezidentinin məhz qətiyyəti ilə, iradəsi ilə biz zəfər qeyd ediriksə, əlbəttə ki, bu da artıq ən yeni tariximizin qızıl səhifələridir və bizim qürur yerimizdir. Amma bütün hallarda cümhuriyyətimizi təbliğ eləməliyik, tanımalıyıq, unutmamalıyıq. Misal üçün, mən bir şey deyəcəm, Cəlil xanım, bilməm, bu məsələyə mən həmişə narahat elədiyi üçün elə fürsət axtardım. Elə sizə deyim, parlamentimiz üzvüsünüz, neçə çağırış olmuşsunuz, indi də deputatsınız. Misal üçün, mən hər dəfə parlament prospektindən keçəndə mən çox arzulurum ki, o prospektin adı olsun 7 dekabr 1918-ci il. Bizim özümüzün prospektinin yani bu cür adlansın. Niyə görə? Bu özü də bir tarixdir. 18-ci ildə yəni, gəlib bir müsəlman şərqində bir parlament qurasan və dünyaya açıq, yeni dəyərlərə açıq bir parlament qurasan. Yəni, orada söylənildi nə qədər qanunlar qəbul olunubdur qısa müddətdə, amma o qısa ömürdə tamamilə yeni bir təfəkkür gətirmişlər o insanlar. O cümhuriyyətdə payı olan elə Üzeyir bəyin özü, Əhməd Cavadın özü, təkcə siyasi tərəfini demirəm, həm də mədəniyyət anlamında fədakarlıqlar. Üzeyir bəy bəstəkar oğlu Azərbaycan qəzisində faktik olaraq rəhbərliyir. Çünki Ceyhun bəy danışıqlardaydı. Yəni, bu insanların hər biri böyük bir fədakarlıq göstərib və onların hər birinin epizodik şəkildə də olsa xidməti var. Və çox istəyərdim ki, əlbəttə biz bütün bu deyilənləri ekranlaşdıra da bilək. Biz bunları həm sənədli filmlər kimi təqdim edək, həm bədii filmlər kimi təqdim edək. Çünki buna böyük ehtiyac var. Bunun hər biri bir taleydir, hər biri bir tarixdir. O cümhuriyyətin elə ilk baş nazirləri Xoyskini götürə və yaxud Nəsib bəy Yusif bəyin həyatı ayrıca və onların o tez qırılan ömrü, yenə erməni tərəfindən öldürülən, bax, bizim bu dövlət xadimlərinin həyatı belə örnək ola bilər. Bizim, bax, mənim istədiyim və həmişə bir mühüm bir məsələ var ki, biz bəlkə də bu dərsi unutmamalıyıq. Biz unutqanlığımızın daşını atmalıyıq. Biz yaddaşımızı hər zaman ayaq üstə saxlamalıyıq. Və hesab edirəm ki, çox ləyaqətli bir yaddaşımız var, ləyaqətli bir tariximiz var. Və bu ləyaqətli tarixi bu yaddaşa köçürmək, həmişə də əbədi saxlamaq bizim üzərimizə düşən vəzifədir.